Qaratlı rayon icra hakimiyyətinin başçısı Nazim İsmayılovun oğlu Anar İsmayılovun Kanadada şirkəti və mülkü üzə çıxıb. Azernews.com saytı xəbər verir ki, başçı oğlunun şirkəti Kanadanın paytaxtı Torontonun North York bölgəsində yerləşir. Anar İsmayılovun mülkünün 1 milyon 300 min dollar, 2 milyon 210 min manat dəyərində olduğu bildirilir. Qeyd edək ki, ölkəmizdə dəbdəbəli həyat tərzi sürən məmurlardan biri də saatının icra başçısı Nazim İsmayılov və ailə üzvləridir. 2001-ci ildən Göyçay, Şamaxı, Sabirabad rayonlarını idarə edən və hazırda saatlının icra başçısı vəzifəsini tutan Nazim İsmayılovun bu və digər yollarla topladığı milyonlar və mülkləri barədə ölkə mətbuatında təkzib olunmayan məlumatlar dərc olunub. Həmin məlumatlarda qeyd olunur ki, icra başçısının Bakıda bir neçə villası, yüz minlərlə manat dəyərində maşınları, başqa dəyərli obyektləri var. Bazar günü Müsavat Partiyasının idarə heyətinin iclasında ölkə başçısı İlham Əliyevin səhhətində problemlərlə bağlı sosial şəbəkələrdə yayılan şayələr müzakirə olunub. Şayələrə görə məhz bu problemlərlə əlaqədar dövlət başçısı avqustun 24-dən bəri görünmür. Müsavat Partiyasının başqanı Arif Hacılı hesab edir ki, prezidentin sağlamlığı və əmək qabiliyyəti onun şəxsi işi deyil və hakimiyyət cəmiyyətə bu mövzuda dəqiq və aydın məlumat verməlidir. Əslində bu çox ciddi bir məsələdir. Yəni burada zarafatlıq bir məsələ yoxdur. Çünki Azərbaycan o milyon əhalisi olan bir dövlətdir və bu dövlətdə siyasi proseslərə təsir imkanları olan, faktiki olaraq hakimiyyətin bütün rüçaqları əlində olan şəxsin uzun müddət görünməməsi və onun öz fəaliyyətini icra edə bilməməsi və ya onun səhhəti ilə bağlı hər hansı bir məlumat verilməməsi bugünkü avtoritar rejimin mahiyyətindən doğan bir məsələdir. Ona görə biz bu məsələni qaldırmışıq və hesab edirik ki, məsələlərlə bağlı Azərbaycan cəmiyyətinə dərhal məlumat verilməlidir. Düzdür, Yeni Azərbaycan Partiyası İcra Katibinin müavini Siyarış Novruzov məsələlərdən bağlı öz fikirlərini açıqlayıb, ancaq o özü açıqlamasını rəsmi adlandırsa da biz bunu rəsmi açıqlama kimi qəbul edə bilmərik. Rəsmi açıqlama Prezident aparatı tərəfindən ola bilər, Prezidentin mətbuat xidməti tərəfindən ola bilər və ya Prezidentin özü tərəfindən ola bilər. Yəni, açıqlamalar bu şəkildə verilərsə, biz bunu rəsmi açıqlama kimi qəbul edə bilərik. Ancaq günü-gündən bu məsələlər böyüyür və gərginlik artır, müxtəlif fikirlər yayılır, şayələr yayılır. İndi də Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşev Bakıya gəlir. Təbii ki, bu da narahatçılığı və gərginliyi biraz da artıran amillərdən biridir. İctimai diqqət mərkəzində olan adamların müəyyən dövr görünməməsi dərhal suallar yaradır. Ancaq mənə elə gəlir ki, İlham Əliyevin proseslərdən kənarda olması və onun öz səlahiyyətlərini hal-hazırda icra etməməsi barədə fikirlərin bu qədər çox yayıldığı başqa bir vaxt olmuyor. Yəni, təbii ki, əgər məlumat verilmirsə, məsələlər gizli saxlanılırsa, müxtəlif versiyalar, müxtəlif şayələr yaranacaq. Yəni, hakimiyyət bunu bilməlidir, bunu nəzərə alaraq mövcud vəziyyət barədə ictimaiyyətə məlumat verməlidir. Müsavat Partiyasının tələbi də bundan ibarət. Milli Məclisin Komitə sədri, Yeni Azərbaycan Partiyası İcra Katibinin müavini Siyavuş Novruzov Müsavat Partiyası divanı tərəfindən ölkə başçısının səhhəti ilə bağlı müzakirələr aparmasına kəskin şəkildə etirazını bildirib. Siyavuş Novruzov Amerikanın səsini açıqlamasında yayılan xəbərlərin yalan olduğunu söyləyib. Stat. Prezident İlham Əliyevin səhhətində heç bir problem yoxdur. O hər gün saat 9-da iş başında olur. Axı İlham Əliyevin səhhətinə nə olub, nəyi müzakirə edirlər? Özlərinin səhhəti pis olanda prezident İlham Əliyeva Mehriban xanıma müraciət edirlər. Siyasi mövqeyindən asılı olmayaraq hər biri haqqında dövlət tərəfindən lazımi addımlar atılır. Ümumiyyətlə, indi nə baş verir ki, ölkə prezidentinin səhhəti ilə bağlı müzakirələr aparırsınız. Yenə deyirəm, prezidentin səhhətində heç bir problem yoxdur. Mən rəsmi şəkildə bu açıqlamanı verirəm. Bu cür yalan məlumatları yayanlar düşmənlərdir. Prezident işinin başındadır. Statın sonu. Xəbər verdiyimiz kimi bir neçə gün bundan öncə siyasi məhbusların vahid siyahısı yenilənib, siyahıdan çıxarılanlar və əlavə olunanlar da var. Azərbaycanda siyasi məhbuslara Azadlıq Təşkilatının üzvü hüquq müdafiəçisi Elşən Həsənov kanalımızın müsahibəsində yenilənmiş siyahı haqqında ətraflı məlumat verib. Bir neçə gün bundan əvvəl siyasi məhbusların siyahısı yenilənib. Hazırda orada 106 nəfərin adı vardır. Bu, amma onun deyim ki, siyasi müvəqqətidir. Nə üçün Gəncə hadisələri ilə həbs olunanların hələ bir çox nəfərin adı qeydə alınır. Məhkəmə qərarı çıxandan sonra bunların adı daxil olacaq.
Yəni elə bu 706 nəfər siyahını götürsə, bu nəinki Azərbaycan üçün, dünya üzrəndə çox böyük bir rəqəmdir. Balaca ölkə, 8 milyon ümumi əhali olan ölkədə 106 nəfər siyasi nəfəsin olmalı bir faciəli bir şeydir. Va götürsə, ölkəmiz deməli, Şərq tərəfdaşlıq təşkilatlarının üzvüdür, Cənubi Qafqazda, Avropada. Bu ölkələrin hamısını istəqəl eləsin, bu qədər siyasi məxdus heç biri yoxdur. Bunlar hamısı nədən əməli gəlir? Bizim siyasi elitanın, bizim qərəzli məhkəmələrin nəticəsidir ki, bu qədər adam bu qədər siyasidir. Yəni, bilirsiniz necədir? Avropa ölkələrində hər hansı ölkənin azad ya qeyri-azad olunması həmin bu amillərdən var. Sərbəst toplaşma, ifadə azadlığıdır və siyasi məxdusların olmağı çox necədir? Ölkəmizə, dövlətçiliyə mənfi bir incidədir. Əz fərmanına kimi jurnalistlər çox təşkil edirdi. Amma fərmandan sonra yenə də bu günə kimi indi mən sizə dəqiq rəqəmləri də deyəcəm. Jurnalistlər bu günə 7 nəfər adamdır. Son həbslər olub, son 2 nəfər jurnalistlər Polad Aslandı və Kram Qəhim. O bu günə kimi aclıq aksiyasını tutdur və bu həbslər mən belə deyim də, heç kəsə sir deyil ki, əgər qanun vericiliyi, qanunlar bir neçə nəfər şəxsin əlindədirsə, burada ədalətli iş ola bilməz. Nə ədalətli məhkəmə ola bilər, hansı sifarişli məhkəmələr. Və eşitdiyimə görə və ölkədə gedən söhbətlərə görə bütün bu həbslərə buluşulan istadını, tənqidlərini həbs edənlərə görə bu prezidentin köməkçi əli insanın başındadır. Ondan başqa bir nəfər hüquq müdafiəçi həbsdə var. Müxalif partiyaların üzvləri 7 nəfərdir. DTX belə deyək də, gürovları 3 nəfərdir. Ən çox təşkil edən dini 54 nəfər olurlar. Siyasi gürovları 1 nəfər və hazırda Gəncə işi ilə bağlı 18 nəfər siyahıya daxil olur. Və çox belə açınacaqlı bir məqamda sizə deyim, ömürlük həbs olanlar bir günə 14 nəfər. Artıq bunlar 20 ildən çox yaxın, dəfələrlə müraciət olur. Və götürək Sürət Hüseynovun dəstəsini. Onun özünü bıraxıblar, onun sürücüsü, onun əmri ilə əməl edənlər adamlar bir günə kimi həbslədirlər. Çox açınacaqlı vəziyyətdir. Dəfələrlə Avropa Şurası insan haqları təşkilatları, hətta Amerika Departamenti tənqid edib, lakin nəticə göz qabaqlı. Siyahı 106, çox biabır şimdi qədəmdir Azərbaycan dövlətçiliyi üçün. Amonçılardır, Qaranquşdur, sonra bu Sürət Hüseynovun dəstəsidir. Babullar da 14 nəfər təşkil edir. Hansı ki, qanun vericiliyi ilə bunları deməli, ölkədə ölüm cəzası ləğv olunandan sonra bunları məhkəmə qərarı olmadan, yalnız Milli Məclisin fərmanı ilə əvəz olundu. Bunlar tələb edirlər ki, biz də tələb edirik, məhkəmə olsun və bilinsin, ömürlük verilir ya 15 il verilir. Məhkəmə qərarı olmadan bunlar bir günə kimi 20 ildən artıq həbsdədir. Ukrayna parlamenti deputatların toxunulmazlığının ləğvinə səs verir. Prezident Vladimir Zelenski korrupsiyanın kökünü kəsməyi vəd edib və bu həmin istiqamətdə bir addım sayılır. Sentyabrın 3-də 373 deputat qanun layihəsinin lehinə səs verib, 3 nəfər bir tərəf qalıb, 28 nəfər iclasa qatılmayıb. Parlamentin iclasında iştirak edən Zelenski bununla deputatların hakimiyyətdəkilərin təqibinə məruz qalacağı sarıdan əndişələri rədd edib. Prezident səs vermədən öncə deyib ki, toxunulmazlığın ləğvi deputatların siyasi qərarlara görə məsuliyyət daşıyacağı anlamına gəlmir. Bütün mifləri və siyasi manipulyasiyanı rədd edirəm. Parlament üzvlərinin təminatları qalacaq. Onlar siyasi qərarlar səs vermək, yaxud hər hansı siyasi, yaxud ictimai bəyanata görə məsuliyyət daşımayacaqlar, deyə Zelenski vurğuluyor. Toxunulmazlığın ləğvi Ukraynalıların ən çox arzuladığı antikorrupsiya tədbirlərindən biridir. Bunu ictimai rəy sorğusu üzə çıxarıb.
Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşov sentyabrın 4-də Azərbaycana gələcək. Səfərdə məqsəd Rusiya və Azərbaycan arasında təhlükəsizlik üzrə məsləhətləşmələr aparmaqdır. Sentyabrın 4-də Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşov Azərbaycana səfər edəcək. O, Bakıda Azərbaycan Təhlükəsizlik Şurasının katibi Ramil Usubov və bir sıra nazirlik və idarələrin nümayəndələri ilə Rusiya-Azərbaycan təhlükəsizlik müşavirələri keçirəcək. Rusiya Təhlükəsizlik Şurasının mətbuat xidmətinin açıqlamasında belə deyilir.